Herkese salam. Sizlere bugün yeni gelen məhsullarımızı göstermek istəyirəm. Səhifəmizə yeni qoşulanlar varsa bilsinlər ki, bizim səhifədə bütün məhsullar tamamilə originaldır. İlk öncə Huda'nın yeni paletlərindən olan Grunge paletini göstərmək istəyirəm. Rəngləri olduqca çox gözəldir. Baxın belə. İndi sizə göstərəcəm. Çox gözəl, ideal rəngləri var və burada Empowered paleti var. O da super rənglərə malikdir. Çox keyfiyyətli məhsullardır. Ən çox sevilən Dior'un Highlighter paleti və 01 nömrəsi əlbəttə ki, sonunda bizdə əldə oldu. Fenty'nin sevilən məşhur highlighterı belə çox gözəldir. Rare Beauty son illərin ən sevilən məhsullarını istehsal edir. Glowish Huda Beauty əlbəttə ki, bir klassikadır. Mən özüm də istifadə edirəm bu bronzerdan. Çox keyfiyyətlidir, mozaikalıdır, üzdə ləkə kimi qalmır. İki ədəd onun rumyanası gəlib. Biri peach tonlarında, digəri isə daha roz tonlarındadır və onlar da mozaikalı olduğu üçün üzdə ləkə kimi qalmır. Çox keyfiyyətlidir. Burada sizlərə Estee Lauder'in sevimli bir məhsulunu göstərmək istəyirəm. Qırışlara qarşı üz və boyun kremi, gözaltı nəmləndirici, gloss, belə bir dodaq karandaşı, məşhur Night gecə serumu və tam boy pomada daxildir. Bir ədəd də kosmetiçka. Digər yeni gələn məhsullarımızı da sizlərə indi göstərəcəm.